Bugün Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu, əsgər Salmanlı Mir Hüseyn Həsənoğlu Masallı rayon mərkəzi xəstəxanasında müalicə alarkən xəstəlikdən vəfat edib. Unikalın əldə etdiyi məlumata görə sərhədçi qızdırma səbəbi ilə xəstəxanaya çatdırılıb. Onun tam olaraq hansı səbəbdən vəfat etdiyi araşdırılır. Salmanlı Mir Hüseyn ötən ayın 2-sində hərbi xidmətə yollanıb, noyabrın 18-sində and içmə mərasimi olmalı idi. O, bugün Cəlilabad rayonunda dəfn olunacaq.